Babaya işte. Məlim getmir. Ayaqlarımı hiss eləmirəm uji. Satoqluq eləmə. Hələ iki patxot var. Ay məllim. Az zor ağrı məllim. İndi sən dərimi soyacağım. Birinci çənə sümüyün sındırıq. Ardından burun sümüyün qırıq. Sonda da qırtılaq və nasmert. Beş ay şantaşı su idmanıyla məşğul olmuşam. Bir ay karateyə, iki həftə boksa getmişəm. Duxun varsa gəl. Yoxdursa online sifariş ver. Nə? Qağı 20 qəpin olar? Yox. Yalancının. Nə qaç axtaca qut qalmısan? Şabdığa giyinməyəsən. Abi yaşda çölə çıxma. Korona tutsan gəbərəcən. Bağırsan ha. Bazarma hə. Məndən əskik.